rahat əldə olunan heç bir şeyin dəyər olmur. Uğrunda mübarizə aparmadığın heç bir, bu müharibədə də ola bilər, bu bir ölkə idarəsində də ola bilər, hər bir şeydə. Nəyi asan əldə edirsənsə, onun səndə dəyəri olmur. Və ona görə də bugün asan əldə olunan münasibətlər daha tez qırılma nöqtəsinə çatır. İkincisi, münasibətdə olduğu dövrlərdə ikisi də, yəni tək qadından söhbət getmir, kişi belə öz mövqeyini ortalığa qoymur. Məsələn, mən bir qadınam, bir kişi ilə əgər münasibətə başlayıramsa, mən bilməliyəm bu kişinin qırmızı xətləri nələrdir və yaxud bu qadının qırmızı xətləri nədəndir. Əgər bir kişi bilsə ki, məsələn, mənim yoldaşım aclığa dözər, evsizliyə dözər, susluğa dözər, nə bilim, ailə problemlərinə dözər. Amma mən ona xəyanət eləsəm və o bunu bilsə gedər. Bəlkə də getməyəcək. Bəlkə də olsa o anda o hərəkət olmayacaq. Amma o kişini müəyyən həddə durdurur. Eynən kişidə də. Bizim qadınlarımızın və kişilərimizin problemi odur ki, bugün onlar bir-birini tanımadan evlənirlər. Uzağı yediyi, xoşladığı yeməyi bilirlər. O da niyə? Çünki gündəlik görüşürlər və yaxud danışırlar, bundan olur. Sevdiyi bir kinonu bilmirlər, uşaqlıqda hansı fənni sevdiyini bilmirlər, nədən zövq alıb bu insan bilmirlər. Sosial şəbəkə həyatımıza girib, evlilikdə bəkləntimiz, gözləntimiz ancaq odur ki, tüm sosial şəbəkə məndən danışsın, mən qeyri-adi toy eləyim, hətta toyu belə əvvəldən axıra canlı açım, insanlara göstər. Yəni, özəl alanımız yoxdur.